Salamlar, saygılar aziz milletimiz, aziz halkımız, aziz Azerbaycanımız, güneyimiz, kuzeyimiz. Salam Qarabağımıza, Urmumuza, Təbrizimize, Bakımıza ve bütün bölgelerimize. Salamlar olsun bütün dünyaya səpələnən Azerbaycanlılarımıza ki, qurbətdə yaşayırlar. Ve vatan hasreti hemişe onların ürəcindən çıkmıyor. Aziz hörmətli izleyenler, günleri xalq şairimiz Balaş Azəroğlunun anım günüdür. Xalqımıza bu itkini başsağlığı deyib. Ve onu dedirəm ki, onun yolu devamlı olsun. Bu için bizə Balaş Azəroğlu çox həmiyyətlidir. Həm o taya, həm bu taya birləşdirən və öz sözündə, şeirində, ədəbiyyatında vahid Azərbaycanı təmsil edən bir şairimizdir. Hər halda umud edirəm ki, onun bayrağını və onun arzu etdiyi Azərbaycan bayrağını Təbrizdə dalğalandıraq. O, Pişəvərinin yaxın əməkdaşı olub və radiomuzu mavini olubdu Təbrizdə. Amma bir didərcin kimi vətəndən vətənə gəlib. Amma Təbriz həsrəti ilə torpağa qoydu. Hər halda umud edirəm ki, onun arzularını biz həyata keçirə bilək. Amma bugünkü mövzumuz və hörmətli bir qonağımız vardı. Bölgəmizdə nə baş verir? İranla Azərbaycan münasibətlərini və bu gərgin rabitələri, əlaqələri və Ermənistanla Azərbaycan, Rusiyanın Ermənistanda rolu haqda sizə danışıb və bəzi analizlər verəcək qonağımız. Qonağımız Natiq bəy Ulubəylidir. Əlbəttə Natiq Ulubəylidir, mən bəyini də izafə edirəm. Elə iki yerdə bəy gəlib, bəy bəyin üstünə çıxıbdır. Hər halda umud edirəm ki, yaxşı bir verilişlə sizin xidmətinizdə olaq. Natiq Ulubəyli elə özün təqdim edəcək. Lazım deyil biz o böyük şəxsiyyətimizi, onun bütün Azərbaycanı təmsil edən şəxsiyyətlərimizdəndir ki, həmişə öz imzası ilə tanınan və vahid Azərbaycan uğrunda çalışan, yenə deyirəm, şəxsiyyətlərimizdəndir. Salam, Natiq bəy. Xoş gəlibsiniz bizim verilişə və çox təşəkkür edirəm ki, bizim dəvətimizi qəbul edib, təşrif buyurubsunuz. Xahiş edirəm, özünüzdən bir kiçik bioqrafiya verəsiniz, ta başlayaq verilişimizə. Buyurun. Axşamınız xeyir, Əli bəy. Mən də sizə təşəkkür edirəm ki, siz mənə dəvət elədiniz. Bu verilişə xoşdur sizinlə bir yerdə bu verilişində iştirak eləmək. İkincisi də ki, Tanrı ruhunu şad eləsin Balaş bəyin, yeri beyişlik olsun. Və mən bir də arzum odur ki, bütün Azərbaycanlılar, dünyada nə qədər Azərbaycanlı var, vahid bir dövlətdə yaşasınlar, vahid bir bayraq altında yaşasınlar və heç birisi qürbət, qəribçilik hissi ilə yaşamasınlar. Yəni, öz vətənlərində istəyən geçsin, gəlsin, qayıtsın evinə, evində otursun. Yəni, öz vətənində, öz evində xoşbəxt firavan yaşasın, başqa yerlərdə yaşamağa ehtiyacı olmasın. Bunun üçün də birinci şey, biz o dövləti özümüz qurmalıyıq. Yəni, əgər bir insan istəyir ki, gözəl bir evdə yaşasın, yaxşı bir evdə yaşasın, o evi qurur və ömrün axırınacan xoş firavan o evdə yaşayır. Bu baxımdan indi millət də belədir. İstəyir xoş firavan yaşasın, öz dövlətin qurmalıdır. Deyək ki,
firavan bir dövlət qurmalıdır. Xoşbəxt olan insanların dövlətin qurmalıdır ki, özü içində xoşbəxt olsun. Yəni bu çox vacib bir şeydir. Mənə gələndə isə mən beynəlxalq münasibətləri bitirmişəm. İxtisasım beynəlxalq münasibətlərdir. Özüm də ki 30 ildən çoxdur siyasətlə məşğulam. Yəni bu işlərlə bütün Azərbaycan deyək ki mənim həyatımın mənasıdır, sözün əsl mənasında mənasıdır. Yəni mən buna çox böyük. Mənim üçün, məsəl üçün, bütün Azərbaycan deyək ki, hava kimi bir şeydir. Yəni əgər mən mən ümid uşaqlarının qurucularındansınız, onu da haqlı. Bütün Azərbaycan birliyi deyək ki, ocaqlarının qurucularından biriyəm, bəli. Babın mərkəzi şurası üzvüyəm. Sonra Əbülfəz Elçibəyin deyək ki, Səlahəddin nümayəndəsinin ideoloji məsələləri üzrə maviniyəm. Yəni bəy keşkəs onu çıxartmayıb, bəydən sonra mən də elə qalmışam, o adı da həmişə üstümdə qalacaq. Yəni Sabahil üzrə, ideoloji üzrə mavin idim. Yəni mən o dövrdə də bütün Azərbaycan birliyinin, Xalq Cəbhəsinin və s. İndi mən istəyərdim sizi maraqlandıran məsələlər haqqında sual bir danışım. Azərbaycan bölgəmizdə nə baş verir? Bölgəmizdə bu baş verir ki, Azərbaycan dövləti gücləndikcə labüdən İran zəifləyir. Bu labüdən bir şeydir. Niyə? Çünki siz baxın bir belə bir şeyə. 1920-ci ildə Azərbaycan dövləti yıxılan kimin üstündən cəmi bir il keçdi. Faşlar hakimiyyəti ələ keçirdilər bir hissəsini, 1925-ci ildə isə hakimiyyəti tam şəkildə əllərinə keçirdilər. Yəni ki, Azərbaycan millətini, Azərbaycan xalqını dövlət deyək ki, hakimiyyətdən uzaqlaşdırdılar. Azərbaycan xalqının əlindən onun dövlətini aldılar. Ona saxta deyək ki, tarix yazdılar. Bizi başladılar təqqir eləməyə, aşağılamağa, dilimizi qadağan eləməyə. Və bugün bir müddət keçdi. Yəni bu insanlar mübarizə aparırdılar, amma farslar da o dövrdə çox güclü idi bizdən. Yəni dövlətimizi ələ keçirdi, bizi əzirdilər. Ona görə 20 il təxminən rahat yaşadılar. 1945-ci ildə dünyada siyasi vəziyyət dəyişdi və dünyada siyasi dəyişmək də İrana da bu şey elədi. Nəticə itibarilə Azərbaycanlılar yenidən ayağa qalxdılar, güneyimizi mən nəzərdə tuturam və güneylə quzey birləşib güneydə bir dövlət yaradıb, sonra da bir vahid bir dövlətə çevirmək istədilər bu dövləti. Niyə mən bu girişi bu verirəm, indi bunu deyəcəm. Və bunun qabağını Stalin aldı. Stalin aldı, çünki Stalinə dedilər ki, sən bu Azərbaycanı əgər bir dövlət yaratsan, deyək ki, SSR-in tərkibində ikinci Ukrayna yaradarsan, sən bunun öhdəsindən idi, sənin bütün Qafqaz siyasətinə alt üst olur. Yəni, buranın əsas qüvvəsi, gücü olacaq Azərbaycan. Azərbaycandakı illərdir İran üzərində hakim olduqlarına görə Azərbaycan türləri İran başlayacaq, İrana başlayacaq təsir eləməyə. Onlarla da şeyləsə, orada o tayda qalan Azərbaycanlılarla da birləşsə SSR-ni parçalayıb özü bir dövlətə çevriləcək. Ona görə imkan vermək olmaz ki, güneydə dövlət yaransın və bu dövlətlə bunlar birləşsinlər. Ona görə də Stalin bizə arxadan zərbə vurdu. Ruslarla bir yerdə rus şeylədilər. Yəni onlar Amerika eləyib bunu falan, bunlar hamısı yalandır, şeydir. Arxadan zərbə vurdu, özü də çox ciddi bir zərbə vurdu, silahları da götürdü, apardı. Nəticə itibarilə biz 100 min insanımız şəhid oldu, 100 minə yaxın Pişəvəri dövründə insanımız şəhid oldu, məhv elədilər. Yəni, bilirsiniz, söhbət təkcə öldürənlərdən getmir, həyatları məhv olunanlar, sürgünə düşənlər, yəni bütün deyək ki, bədbaxt olan insanların hamısı bir yerdə 100 minə insan idi, bəlkə də çox idi. Yəni, bu məsələlərə deyək ki, İran da indi bunu bilir. İran bilir ki, Azərbaycan türləri ciddi bir millətdirlər, dövlət hiyyəsi olan millətdirlər, 3000 ildir dövlət hiyyəsi olublar və bu günləri quzeydəki dövlət mütləq 35 min, deyək ki, milyonluq bir, deyək ki, güneyimizdə yaşayan bir xalqa təsir edəcək, ona təkan verəcək və nəticə etibarilə onlar öz dövlətlərini qurub
özü özü üzerinde ve diğerlerinin üzerinde ağ olmak isteyecekler. Yani bu bizim xüsusiyyətimizden ileri gelen bir şeydir. Ve ona göre de bunun qabağını neyin bahasını olur olsun almağa çalışırlar. Yani bu günleri farsların bir nömrəli strateji hedefi Azerbaycan türlerini deyək ki, ayağa durmasının önünü kəsməkdir. Və bunların ən çox qorxduğu səbəblərdən də biri üst qatda olan Azərbaycan türlərindən qorxusudur. Məsəl üçün, heç kəsə sirdi ölçü, bugün İran adlanan yerdə Azərbaycan türləri çox ciddi bir mövqeydədirlər. Məsəl üçün, hakimiyyətdə təmsil olunurlar, orduda təmsil olunurlar, pullu adamlarımız çoxdur, dövlət idarəsində iştirak edənlər çoxdur və bunlar yaxın dövrdə Azərbaycan gücləndikcə fikirləşəcəklər. Ha, biz özümüz dövlət idarə eləyə, özümüz dövlət idarə eləyir isə, hələ bu biz farsların əlinin altında, niyə biz fars dövlətini idarə eləməliyik, niyə biz onların əllərinin altında işləməliyik, biz elə öz dövlətimizi quraq, özümüz öz başımıza ağı olaq, özümüz başlayaq idarə eləməliyik, öz dövlətimizə. Farslar da bundan çox qorxurlar. Yəni, farsların təkcə qorxusu sadə xalqdan deyil, həm də bu günləri İranda təmsil olunan üst qatdandır. Yəni bu ən ciddi məsələlərdən biridir. Bu məsələnin bir tərəfidir. Bu baxımdan İran nə istəyirdi? İran erməniləri təhrik edirdi müharibəyə, çünki İranın, farsların belə bir strateji var idi. Ermənilər qalib. Ora keçəcək, üzr istəyirəm. İranın Azərbaycanın daxilində apardığı siyasətlərdən illəti nədir? İran bebelən radikalizmi diniyə Azərbaycanda önəm verib və onu belə radikallaşdırıb və silahlı dəstələr yaradıbdır. Bunu nə üçün yaradıbdır? İran İran deyək ki, bütün mən bayaqları dediyim şeylərin qabağını almaq üçün, yəni Azərbaycan türlərinin inkişafını, onların dövlət yaratmaq inkişafını qabağını almaq üçün onun əsas bir stratejisi var. O strateji də Azərbaycanı, Quzey Azərbaycanı İranın uzantısına çevrilməkdir, davamına çevrilməkdir. Yəni, əgər onlar burada hansısa bir deyək ki, dini rejim qursalar və o dini rejim də birbaşa Tehrana tabi olsa, onda bunların deyək ki, o qorxuları aradan çıxır. Yəni, onların təməlində bu dayanır. Burada deyək ki, sivil bir dövlətin mövcudluğu yox, İslam dövlətinin biri olsun, o İslam dövləti də başqa bir yerə yox, məhz Tehrana bağlı olsun. Yəni ki, Quzey Azərbaycanda İranın bir əyaləti olsun. Yəni onların strateji bütün bu yaratdığı şeyin təməlində bu dayanıbdır. Yəni deyirsiniz ki, İkinci səbəbi də dövlətimizi zəiflətmək üçün bir şeydir. Misal üçün deyək, cəmiyyətimizi bölürlər. Yəni necə? Misal üçün deyək ki, bir qismimiz əgər deyirik ki, bizdə sivil dövlətdir, filan obrislər deyirlər, yox, burada biz İslam dövləti qurmalıyıq, filan beşmekan eləməliyik və cəmiyyətimizdə bir parçalanma yaratmaqdır. Bu da dövləti içərdən zəiflətmək deməkdir. Buyurun, indi sualınızı verə bilərsiniz. Yəni, siz deyirsiniz ki, yəni demokratik, qudrətli, güclü bir Azərbaycan olarsa, bu İran hakimiyyətinə bir təhdid kimi Güney Azərbaycanı müstəqil bir hakimiyyətə tərəf yönətmə xarakteri daşıyır da, dər həqiqət budur. Bəli, çox doğrudur. Əli bəy, məsələ budur ki, İran heç kəsdən, heç Amerikadan da qorxmur Azərbaycandan qorxduğu qədər. Niyə? Çünki baxın, əgər Azərbaycan güclü bir dövlət olarsa, demokratik bir dövlət olarsa, bu mütləq güneyə təsirini göstərəcək. Çünki güneylilər də bunu bir nümunə göstərəcəklər özünə. Görəcəklər ki, Azərbaycan çiçəkləyir, firavan yaşayır, özü özünə deyək ki, haqq ədalətlə yaşayır. Və bu tələb eləyəcəklər ki, özləri də başlayacaqlar şeyə. Bu da gətirəcək təkcə güneyin ayrılması yox, hətta o İslam rejiminin orada yıxılmasına, yəni İslam dövlətinin mövcudluğuna son qoyulması məsələsi gəlir. Ona görə bunlar ondan çox ciddi şəkildə bəli qorxurlar. Ona görə də bunların bir nömrəli stratejisi bütün elədikləri, yəni o daxili aydan siz verdiyiniz sual Azərbaycanı İranın uzantısına çevirməkdir. Hələ bununla da bunlar bitmirlər. Bunlar istəyirlər Azərbaycan adını da gələcəkdə o üzərindən götürsünlər. Nə qoyurlar qoysun, yəni onların strateji hədəfləri budur. Tam doğrudur, tam güclüdür. Yəni Azərbaycan güclənərsə, qudrətlənərsə,
40 milyon Azərbaycanlı, baxacaq, 10 milyon Azərbaycanlımız bizim necə soydaşlarımız orada bir dövlət qurub, inkişaf eləyib, güclənib, ondan sonra necə ki biz görürük. Hələ Azərbaycan o cür ki bu müharibə bahis olubdur ki, Azərbaycan çox güclü inkişaf eləmir. Yəni, əgər Azərbaycanın Qarabağ problemi olmasaydı, qətiyyətlən Azərbaycan, hindiki Azərbaycan olmayacaqdı. Yəni, o silaha, ondan filan, o Qarabağın azadlığına xəştənən xərclər, o silaha, hərbi hissiyə, onun abadlığına, onun gücdüyünə, onun qudrətli olmağına sərf olaydı. Bölgədə necə bir inkişaf etmiş bir dövlət olardı? İndi əlbəmiş... Bu gəlib, bu gətirib. Bütöv Azərbaycanı birləşdirməyə, bütövlükə tərəf gətirib çıxarda bilərdi. Elə deyilmi? Elədir, çox doğru yanaşırsınız. Burada bir faktor da var, yəni farsların bizdən qorxması. 30 illik bir dövlət, cəmi 30 illik bir dövlət müharibədən tam qələbə ilə çıxdı. Yəni belə baxanda indi bir tikəmiz qaldı ermənilərin əlində. Pul, paranın zadına, hesabına o silahlar alındı və o Qarabağ alındı. Düz deyil mi? Düzdür, amma burada başqa bir şey var. Əli bəy, yox. Əskərimizin də rolu ondan yüksək oldu. Yəni, əskərin əgər bu zamanda texnolojisi olmasa, hərbi hissəsi olmasa, əliyalın adam nə qayrə bilər? Əli bəy, burada biraz başqadır məsələ. İndi mən deyəcəm sizə. Ümumiyyətlə, strategiyada, hərb strategiyada... Siz başqa sözlər deyəsiniz də elə. Hə, burada hərb strategiyasında iki faktor əsas götürülür, hətta üç faktor əsas götürülür. Bir, deyək ki, belə deyək də, texniki təminat, əskərin texniki təminatı və s. Deyək ki, onun təlimi, komandanlığı və s. Bir də əskərin ruhu. Və bütün göstəricilər göstərir ki, ən güclüsü əskərin ruhudur. Misal üçün, deyək ki, əgər bir əskərin əlində ən müasir bir texnologiya varsa, onun döyüşmə ruhu yoxdursa, o düşməni görən kimi əl-əyağı əsəcək, atacaq hər şeyi, qaçıb gedəcək, amma heç bir o qədər texnologiyası olmayan, amma çox böyük ruhu olan çox əzmkarlıqla vuruşacaq və vətənini azad eləmək üçün heç nə özündən, yəni canını da belə əsir gəlməyəcək. Bu çox mühüm şeydir. Yəni, birinci səbəb, hətta farsların da bunlar texnologiyamızdan yox, bizim ruhumuzdan qorxmasıdır. Mən istəyirəm siz bunu nəzərə alasınız. Çünki farslar bilirlər ki... Bir faktor var, bunların hamısından başdır. O da bilirsiniz nə mənə deyil, ali baş komandanlıq, yəni bir rəhbərlik ki, bunu rəhbərlik eləyə, bu ruhu yarada, bu texnolojini yarada, bu təlimi yarada və bu hazırlığa yolluya müharibəyə. Doğrudur, amma ruh məsələsi bu biraz anadan gəlmə məsələdir. Bilirsiniz nə tədbirmişim? Biz də anadan gəlmə, amma rəhbərlik də bu ruhu yaratmaq, bu ruhu aktivləşdirməkdir. Əli bəy, indi mən bir şey deyim də sizə. Ruh millətlər iki yerə bölünürlər də. Döyüşkən xalqlar və döyüşməyən xalqlar. Döyüşkən xalqların hamısının... Bizim millət həməşə döyüşkən olub da. Yəni, 1500 illik imperatorluq elə müftə gəlməyib ki bizim əlimizə. O, ruhdan irəli gələn bir şeydir. Yəni, o döyüşkənlik... O genetikidir, o bizim genlərimizdədir, qanlarımızdadır. Aysa, mən də elə onu demək istəyirəm ki, yəni bizim ruhumuz qalib gəlir. Yəni, deyək ki, bizim döyüşməyimiz, o Qarabağı almaq, o texnologiya öz yerindədir. Yəni, müasir döyüş texnologiyaları falan, hər şey öz qaydasındadır. Amma bunun mütləq yanında... Ruh dayanır və ruh birincidir, ikinci deyil. Yəni, ruhu olmayan bir xalq heç vaxtı qalib gələ bilməz. Kimin nə deməsindən asılı olmayaraq. Ona görə bu məsələdə biz ilk olaraq Azərbaycan türkünün ruhunu döyüşkənləyə, dövlət quruma əzmini, yəni bunla bu şey üçün çox qorxuludur farslar. Mən bunu belə-belə demirəm. Niyə? Çünki üstünlük bunu bilin ki, rəhbərlikdir. Bir şey var da, Əli bəy, mən... Komandan, yəni komandan rəhbər, o komandan rəhbəri olmasa...
Bunu bilmeliyik ki. Mən istəmirəm, o istəmirəm əsgərlərimizin o hərbidə göstərdiyi şücaət, şəhamət o başqa bir mövzudur. O buna qarışmaz. Amma o rəhbərlikdir ki, bu ruhu rəhbərlik edib və onları necə göndərməlidir hərbiyə. Bu unudulmaya doğrudur. Doğrudur, biz amma bu məsələnin o tərəfinə toxunmuruq. Mən o ruh məsələsini elə-belə demədim. Bu ruhu məsələsinin mənim deməyimin... Yəni, bu bir-birinə bağlı bir faktordur bunlar. Bunu bir-birindən ayıra bilmərik. Yaxşı, ayırmırıq. Nadir Şah olmasaydı, o hərbi də yarana bilməzdi ki, o qəhrəmanlıq ki, Nadir eləyirdi Nadir Şah. O qəhrəmanlığın sayəsində idi ki, gedib Hindistana qədər gedirdi. Nadir Şah da Azərbaycanlıların içindən çıxmışdı da. Söhbət o... Yox, mənzurum budur ki, o bir rəhbərlik olmasa, o qətiyyətdən o iş ləngiyəcək. İcazə verim, Əli bəy, mən fikrimi tamamlayayım, ondan sonra polemik eləyək, yaxşı. Mən danışmayacağım. Mənim dediyimin səbəbi var, mən bu sözü elə-belə demədim, diqqətlə qulaqsın biləsiniz. Farslarda komandanlığı qoyuram bir qırağa hələlik, qoyuruq bir qırağa. Farslarda o ruhdan qorxurlar bizdən. Niyə qorxurlar? Məsəl üçün, bugün güneyimizdə bizim nə deyək ki, müasir texnologiyamız var, nə əlimizdə silahımız var. Amma insanlar canlarını fəda edir və azadlıq uğrunda mübarizə aparırlar. Minlərlə insanlarımız var, zindanda çürüyürlər, öldürtdürürlər və s. Yəni, əvvəl bunlar az idilər, bilinmirdi. Məsəl üçün, farslar birinin ikisini öldürürdülər, səssiz. Amma indi minlərlədir və bu minlərlə də insan canını fəda verir. Yəni, söhbət burada komandanlıqdan getmir, hər hansı bir, deyək ki, liderin qabaqda olmasından getmir. Burada gedir insanların artıq fərdi şəkildə, deyək ki, arzularına çatmaq üçün canlarını, yəni dövlət qurmaq, millətimizi yerindən ayağa qaldırmaq üçün mübarizə aparmaq. Deyək ki, farsların da ən çox qorxduğu budur. Niyə? Çünki belə bir şeylərdə, deyək ki, insanların məğlub olması mümkün deyil. Yəni, mütləq və mütləq, deyək ki, belə mübarizələr qalibiyyətlə nəticələnir. Niyə belədir? İndi siz təsəvvür edin ki, misal üçün deyək ki, Fars polisinə, kəşfiyyat idarəsinə, başqa idarələrə pul verir ki, misal üçün deyək ki, bizim kimin insanları tutsunlar, əssinlər və s. Amma biz azadlıq uğrunda mübarizə aparan insanlarımızı canına fəda verən heç kəs bir şöbü də vermir. Əksinə onlar öz ciblərindən xərcləyirlər. Öz canlarını fəda verirlər ki, azadlıq əlsin. Və bu belə mübarizələr mütləq və mütləq qalibiyyətlə nəticələnir. Gecdəyiz də biz mütləq qalib gələcəyik. Yəni bu məsələ mən ruh məsələsini buna gətirirdim. Komandanlıq məsələsi öz yerindədir. Təbii olaraq sabahları deyək ki, təşkilatlar yaranacaq, onların başının üstündə liderlər olacaq, yaxud bir lider olacaq, onların deyək ki, idarə etmə, deyək ki, qərargahları olacaq və s. Və bu təşkilatlar da bizi, deyək ki, azadlığımıza gətirib çıxardacaqlar. Yəni, bu məsələlər komandasız, lidersiz mümkündür, aydın məsələdir. İndi bizə də şükürlər olsun ki, minlərlə elə liderlərimiz var, minlərlə qabaqda gedən insanlarımız var ki, heç bir şeydən qorxmurlar və irəli getməyə hər adam hər zaman hazırdırlar. Bəli. Ən İranın o zadı hərbisinin, bilirsiniz, ali komandanların hamısı Azərbaycanlı idi. Zəhri Nəcatdan tutdu, Bakirilərdən tutdu. Yəni, biz görürük ki, hansı ruhla bunlar İranın hərbi hissəsini fərmandeylik eləyib və bunlara xətşikən deyirdilər. Yəni, bu xətti sındıran uzaqda Ləşkər Aşuranı o zaman zad eləyirdilər ki, bunlar girə keçibdilər, orada gəlirdilər, ötürürdülər qalağa. Yəni, hətta İranın siyasi dairəsində, siyasi zatlarının içində, sipahın fərmandələrinin ən çoxu zatda Azərbaycanlılardır. İnanmaz sözsüz.
Çünki niyə inanıram? Çünki farslar bitsiz o dövləti saxlaya da bilməzlər. Yəni onların ona gücü də çatmaz. Söhbət niyə? Çünki baxın Kürdə, Ərəbə, Bəluça, ondan sonra başqa-başqa etniklərə heç birinə o qədər ki Azərbaycanlıdan qorxurlar, uzatda qorxmurlar. O birsilərdən Kürd silahlıdır. Kürdün əlində silah vardı. Amma Kürtlərdən qorxmurlar. Heç Kürtlərin adını tutan yoxdur. Amma Azərbaycanlara əli boş deyir. Əlləri boşdur. Bizim bir dənə o bizdə deyirlər, o zatda partladırlar ha, o bayramda partladırlar. Ona nə deyirlər siz? Fişəng. Bizdə nə deyirlər? Fişəng. Ha? Fişəng. Ha, o bir dənə fişəng də yoxdur bizim əlimizdə. İnan ona. Amma bizdən elə bir it kimi qorxurlar. Qorxmalıdırlar da, 3 milli dövlət yiyəsi olan bir xalqıq biz. Niyə qorxmasınlar? Onların heç vaxtı dövləti olmayıb. Onların 3 dəfə dövlət yaradıblar. Birincisi, Əhmənilər idi, media şahını yıxanda. O da ki, bizim öz vəzirimiz Arbat getdi, şeylə, Kirlə birləşdi, Astağı yıxdı. İkinci dəfə Parfiya dövləti idi, yıxılmışdı, böyrü üstə idi, Roma ilə uduzmuşdu. Sasanilər razılaşdılar, yenə daxili çevriliş elədilər, gəldilər hakimə. Üçüncü dəfə də 1925-ci ildə yenə bizlə razılaşdılar, bizi allatdılar, elitamızı, yuxarı hissəni. Qacarları yıxdılar, Pəhləvi gətirdi. O da Pəhləvi gələn kimində başladı bizi əzməyə. Amma biraz da uzağa gedim. Əsl farsların hakimiyyətə gəlmə dövrü İslam inqilabından sonra baş veribdi. Farslar o dövr üçün deyək ki 1925-ci ildən 79-cu ildən hakimiyyətdə o qədər fars yox idi. Böyük bir qismi Azərbaycan türləri idi. Ən böyük yerdə də onlar idilər. Sadəcə fars dilində danışdı, fars dövlətinə xidmət edildi, amma fars deyildilər. Bu gec tezdə dəyişməli idi. Niyə? Çünki hakimiyyət dövlət fars dövləti idi. Farslar hakimiyyətdə deyildilər. Bu nəticə itibarilə bunlar inqilab elədilər. İnqilab deyəndə, inqilab bilirsiniz nədir? Bu 1979-cu il inqilabını hərdən bizimkilər biraz düzgün qiymətlənmirlər. İnqilabın iki dənə qüvvəsi olubdur. Yerdə qalanlara hamısı kömək olmasaydılar da olardı, mən belə deyirəm. Biri Fars mollaları idi, bir də Azərbaycan türklərinin solçuları idi. Solçu Azərbaycan türləri idi. Bunlar işçi birləşdilər. Birləşəndən sonra şahı yıxdılar. Şahı yıxandan sonra farslar, fars mollaları, Azərbaycan solçularını hamısı məhv elədilər. Öldürən öldürdülər, çıxardanı çıxardılar, elədilər. Tək öz qüvvəsi kimi tək özləri qaldılar hakimiyyətdə. İndi mənə deyəndə kərdən məsəl üçün şahçılar gələcək ya solçular gələcək. Mən deyirəm, valla mən buna biraz inanmıram. Niyə? Açıq deyim sənə. Deyirəm ki, əgər İranda bugün dəyişiklik olsa, bugün İran adlanan yerdə, onun dəyişdirilməyin iki dənə şey var. Üçüncüsünü mən hələlik görmürəm. İndi sabah yetişsə, deyəcəm ki, belə bir şey yetişib. Bir, ordu mollaları əvəz eləyəcək. Hansısa bir formada çevriliş eləyib, forması geyinib, deyək ki, mülkü geyinib, hakimiyyətə gəlib oturacaqlar. Ya da sepah hakimiyyəti götürəcək. Başqa İranda qüvvə yoxdur hakimiyyəti götürməyə. Bugün mollaların gücü yoxdur, amma hakimiyyətdə qalıblar. Məsəl üçün, mən adicə bir şey izləyirəm, görürəm ki, məsəl üçün, mollaların heç bir hörməti qalmır. Hamı söyür onları eləyir, amma bunlar hakimiyyətdən yıxılmırlar. Bir ayrı deyir ki, molla ilə sipah mükəmmil həmdir. Əgər mollalar gedərsə, sipah da gedəcək. Sipah bilirsən nədir? Sipah cadının mollaların sərkub əbzarlarıdır. Hə, doğrudur. Yəni, əgər mollalar gedirsə, sipah ondan qabaq qaçıbdır. Burada bir şey var da, Əli bəy. Libas dəyişəcək. Burada söhbət getmir mahiyyətdən. Mən ona inana bilmirəm. Yəni, millət o qədər də Orada başqa qüvvə yoxdur axı. Kim götürə bilər hakimiyyəti? O cür mən düşünmürəm. Əlbəttə o vəziyyəti ki, o cür zad edilsə ona keçinək. Qoyun, o yəni bir mövzudur ki, o mənim ixtisasımdır və o xüsusda necə siz Azərbaycan xüsusunda yaxşı analizlər verirsiniz? O xüsusda mənim ixtisasımdır və 50 ildir bu oyunun mən içində oynayan
bir adam kimi onu da hak vericinə mən yaxşı bilərəm. Yaxşı. Əlbəttə burada xarici qüvvələrin də faktoru vardı. Xarici qüvvələr necə ki həmişə böyük qudrətlər kiçik qudrətlərə reset yazıbdılar. Və bu unudulmaz bir məsələdir. Siz əgər diqqət eləsəz, Şahın oğlu həmişə düşübdü. Elə o gücün, o dövlətin qapısında əlin uzadır. Bu qapısında axırı da İsrail idi ki, getdi onun pişvazına. Əlbəttə biz də İsrail dövlətinin zadına qarşı deyirik. İsrail dövləti bizim dövlətimizə çox xidmətlər eləyibdi və o xidmətləri həmişə biz unutmuruq və nəzərdə saxlayırıq. Sadəcə tənqidimiz bunadır ki, bir yanmış möhrəndən istifadə edir. O ayrı bir mübahisədir ki, inşallah bir ayrı verilişlərdə elədir. Amma bilirsiniz nə məni maraqlandırır. Məni maraqlandıran budur ki, siz İran hakimiyyəti nə o cihazlar, radarlar, satlar gətiribdir, quraşdırıb o satda. Siz fikirləşirsiniz, Azərbaycanın texnologiyası ki, çox belə gündəmdə olan texnologiya, hərbi texnologiyadır ki, amma şah zamanından qalan hərbi o beqolu texnologiyadır ki, zadın İran hərbiçilərin əlindədir. Bunlar bir-birindən toqquşsa nə baş verər? Siz fikirləşirsiniz ki, nə olar? Texnologiya, aydın məsələ, üstün texnologiya həmişə qalib gəlir, bu öz yerindədir. Amma İran niyə bunu eləyir? Bunun səbəbi var. Səbəbi nədir? Bölgədə Rusiya zəifliyibdir. Rusiyanın bölgəsindən çıxmasından İran çox qorxur. Niyə qorxur? Çünki Amerika bugün çalışır ki, bölgədən rusları çıxartsın. Rusları çıxartmaq üçün iki şey eləmək lazımdır Amerika üçün. Bir, Azərbaycanla erməniləri barışsın. Onda Qarabağda rus qoşununun qalması, rus deyək ki, sülh məramların qalmasına bir ehtiyac yaratmayacaq. İkincisi deyək ki, Türkiyə ilə Ermənistanı barışdırsın. Onda da kömrüdə rus ordusunun qalmasına heç bir ehtiyac qalmayacaq. Bu belə bir vəziyyətdir. Əgər bu iki şey həll olunsa, yəni Azərbaycanla deyək ki, Ermənistanı deyək ki, sülh müqaviləsinə bağlansa və s. burdan Qarabağdan deyək rus qoşunları çıxartsa, ermənilər də Türkiyə ilə deyək ki, razılığa gəlib sülh müqaviləsi bağlayın, dostu barışsalar bir-biri ilə belə deyək, qalması Ermənistanda deyək ki, rus ordusunun qalmasına heç bir ehtiyac qalmayacaq. Bu anda erməninin xarici siyasəti dəyişəcək, köklü şəhərdə dəyişəcək. Dəyişmə də o deməkdir ki, Ermənistan İrana arxasını çevirəcək. Çünki artıq əgər bu keçirsə bu tərəfə, Amerika ilə başlayacaq dostluq eləmək, Türkiyə ilə, Azərbaycan ilə dostluq eləmək, necə ki, bugün Gürcüstan eləyir. Onda Ermənistan da çönəcək ki, Amerika tərəfə. Çönəndə artıq İranın əlində ümumiyyətlə Qafqazda bir təsir vasitəsi olmayacaq. İkincisi də ki, bu Azərbaycanın iki qat güclənməsidir. Yəni ki, farslar artıq ermənilərdən bir maşa kimi bizə qarşı istifadə edə bilməyir. Onların qorxusu da biri budur. Çox qorxurlar və belə bir şey olanda burada ən ciddi bir şey türk faktorunun güclənməsidir. Yəni ki, İran qalacaq. Azərbaycan Türkiyə ittifaqının deyək ki ortasında. Çünki bu Rus burdan çıxan kimin bu bölgədə buranın təbii yiyəsi olan Azərbaycan türkləri ilə Türkiyə türkləri olacaq. Təbii yiyəsidir. Ruslar bura 19-cu əsrdə gəliblər, amma biz burada 3000 ildir böyüklük eləyirik. 3000 ildir bu bölgə bizim bölgəmizdir. Ruslar burada müvəqqətidirlər, gec-tez çıxıb getməlidirlər. Onlar gedəndə biz öz yerimizi tutacaq. Farsların qorxusu da biri də budur. Yəni, bütün o elədiyi səbəblərdən biri də budur. Buyurun, başqa sualınız. Əlbəttə bilirsiniz, Ermənistandan əgər Azərbaycan zad olarsa, barışarsa, zada İrana nə ehtiyacı qalacaq? Ermənistan Allahındandır ki, İranın isarətindən çıxsın. Çünki bilir ki, əgər bugün Ermənistan zatla İranla əlaqə qurursa, bu ondan asılı olduğu üçün məcburdur ondan əlaqə qursun. Çox doğrudur. Azərbaycanla bunlar sülh
ve barışıq eləsələr, mütləq görürsünüz siz Paşinyanın bu son günlərdə verdici informasiyaya baxın. Siz diqqət edin, o bildirişlər işi verir. Hamısı Azərbaycanın xeyrinə. Ya mən səhv edirəm. Yo, siz səhv edirmişsiniz. Hamısı da deyir, amma bir qismi elədir, xeyrimizədir. Amma yo, səhv etmişsiniz. Anam barışıqdan danışır da. Amma burada başqa bir şey var da. Bu qərb deyəndə Amerika. Amerika əsas başda Amerikadır. İndi onun yanında da köməkçi Avropadır. İstəyirlər ki, amma burada bizim bir dənə problemlərimiz var. O da ki, erməninin canında olan. Ermənilər son, deyək ki, bir 200 ildə Böyük Ermənistan ideyası yenidə birləşik ediblər. Bunların şuuru bu cür formalaşıbdır. Və bunlar da, deyək ki, ümid edirlər ki, bu ermənilərdən söhbət gedir, ümid edirlər ki, sabahlar nəsə dəyişəcək, bunlar təzdən ərazini alacaqlar, təzdən mövqelərini dəyişdirəcək və s. Amma bu bizim getdikcə, deyək ki, uğur qazanmamız, məsəl üçün, ən böyük uğurlardan biri, sən bilirsən ki, Laçında bizim postumuzun qurulmasıdır. O çox ciddi məsələdir, onu ciddi qiymətləndirmək lazımdır. Çünki o Qarabağın qapısıdır. O qapını biz kontrol altına alandan sonra Qarabağı kontrol altına almaq artıq o qədər çətinləşmir. İndi orada bizim o əvvəl o qapını kontrol altına qalıb, sonra rusları oradan çıxartmaq lazımdır. Bu rusları oradan da çıxartmaq, mən dedim, gələk biz şey eləyək də, ermənilərlə razılığa gələk ki, ermənilər də bizə dəstək versinlər ki, hə, Rusun orada oturmağına da ehtiyac yoxdur. Biz özümüz öz aramızda razılığa gələcəyik. Bu, burada budur əsas məsələlərdən biri. Yəni, gedən proses, bundan da mən dedim, Fars çox qorxur, dəhşət qorxur. Qorxmağın da səbəblərini mən bayaqları izah elədim ki, burada çıxmalıdır. Onda da zaten tam Ermənistana əldən verir. Əldən verir, bəli. Azərbaycana da təsir eləmək imkanı aşağı. Bəli, tam doğrudur. Mən tam o sizin sözü tam dəstəkləyirəm, tam siz deyirəm. Amma bir dənə faktor vardır. Bir faktor bilirsiniz, niyə Ermənistan cadı eləyir, istəyir Azərbaycanla barışa. İki mövzu vardır. Bir mövzu budur ki, Zəngəzur açılarsa milyonlar dolar bir dənə Ermənistan ki, heç gəliri yoxdur, heç nə cadı, hətta yeməyini, buğdasını almağına borc alır. Çox yüksək ona bir gəlir gələcək. Onun üçün Ermənistan kimi kasıb, yoxsul bir dənə dövlətə və oradan bir dənə cızıq gedir. Nəhayət 10 kilometri olacaq. 10 kilometri, 25 kilometri, 30 kilometri. Onun amma gəliri nə qədərə olacaq? Bu bir. İkinci, ora inrici bir zadı olacaq. Amerika və həmçinin Avropada buna maraqlıdır. Niyə? Avropanın bu qışda, bu soyuqda Azərbaycan dövləti idi ki, onu nəcat verdi. Və indi o müqabilələr ki, qaz zad eləyibdi Azərbaycan dövləti nəm o çeklə, ondan sonra nəm o məcaristanla zaddan ki, bağlaşır. O zonada olan Şərqi Avropa ilə ki, bağlaşıbdı, müqabilə imzalayıbdı. Onlar çox yüksək səviyyədə Azərbaycanın imicini Avropada aparıb yuxarı. Və bu da necə, bir faktordur. Üçüncü faktor budur ki, Azərbaycandan asılı olacaq Avropa. Avropanın bu qışdakı 3 dəfə, 4 dəfə onu əmələn cadı Rusiyanı vırıb dikənara. Rusiya bundan da narahatdır. Doğrudur, çox doğrudur Əli bəy. Bundan da narahat. Amma bir dənə mövzu vardı. Burada Türk birliyinin rolunu necə görürsünüz siz? Türk birliyinin ki, məsələn, Qazaqistandır, indirisini oradan istəyir, Cadeliyə Türkmenistandır, Özbəkistandır, hamısı istəyir oradan cadını verə. Və bu birləşmə iqtisadi bir dənə Avropa kimi yeni bir güc bölgədə yaranar mı?
Bu bəli, mütləq bizim ümumiyyətlə Azərbaycan türlərinin 3 geopolitik deyək ki, ideyası var. Biz onu mərhələ-mərhələ gerçəkləşdirməliyik və gerçəkləşdirəcəyik də. Biri bütöv Azərbaycan ideyasıdır. Bu sırf geopolitik bir ideyadır. İkinci deyək ki, yeni turancılıq ideyasıdır. Bu da sırf geopolitik ideyasıdır və Qafqaz evi ideyasıdır. Bu da sırf geopolitik ideyadır. Ermənilər bir məsələyə toxunum, sonra keçim Türk məsələsinə. Ermənilər müstəqil yaşamağa öyrənmiş bir xalq deyillər. Yəni ermənilər buradan Rus gedəndən sonra erməniləri deyək ki, yaşaması üçün bizə bağlı olmalıdırlar. Həm təhlükəsizlik baxımından, həm deyək ki, iqtisadiyyat baxımından və s. Əgər bu günləri bütün bu işi ruslar görürsə, ruslar buradan çıxanda onu biz, Azərbaycan türləri görəcək. Çünki Ermənistan özün bilirsən bizim qərb torpaqlarımızdır. Yəni o Ermənistan Azərbaycanın davamıdır indiki Ermənistan. Ermənistan müstəqil bir şey deyil, coğrafiya deyil. O Azərbaycan coğrafiyasının davamıdır. Və bu baxımdan o Azərbaycanla deyək ki, razılaşmasa, Azərbaycanla bir olmasa Ermənistan yaşaya bilməz. Bu çünki o bizim coğrafiyanın davamıdır. İndi Türk məsələsinə baxaq. Bəli, 200 ildə İlk dəfədir ki, Türk dünyasında bir Avrasiyada güc olma şansı yaranıbdır. Mən bu ayrı bir mövzudur. Bu mövzunu bir istəyirsiniz bir dəfə geopolitik, qlobal geopolitik olanda. Bura zadı vardı, müdaxiləsi vardı. Çünki bu o Zəngəzurdan ki yol gedir. O yolda bunların da Türk dünyasının da birləşməyinin İran hakimiyyəti elə demir ki, yalandan Turan zadı yolu birliyi yaranır burada. Hə, amma burada məsələ başqadır da Əli bəy. Zəngəzur deyil Turanı birləşdirən. Turanı birləşdirən Azərbaycandır. Azərbaycanın Turanın mərkəzi, onu deyək ki, batısı ilə doğusunu birləşdirən, Turanın batısı ilə doğusunu birləşdirən deyək ki, şey Azərbaycandır. Azərbaycan olmasa Turan olmaz. Turanın yolu Azərbaycan üzərindən keçir. Yəni bu əsas məsələlərdən biri budur. Ona görə biz deyirik də, deyirik ki, Azərbaycandan yol gedir. Bu yol birləşmiş Azərbaycan Turanın təməlini qoyacaq. Söz gedir məsəl üçün. Çünki Azərbaycan coğrafi baxımından Turanı bütövləşdirir. İndi baxın, Turanı deyək ki, bu günləri coğrafi baxımından bölən iki dənə faktor var. Biri İrandır, biri Ermənistandır. İran Orta Asiya ilə Azərbaycan arasında əlaqəni kəsir. Ermənistan da Türkiyə ilə deyək ki, Azərbaycan arasını kəsir. Və nəticə olaraq bütün bu coğrafiya şey, amma bütöv Azərbaycanın deyək ki, Turanın yolu bütöv Azərbaycandan keçir. Mən bunu tam məsuliyyətimlə deyirəm və bu məsələyə biz ciddi yanaşmalıyıq. Yəni Türk dünyasının da deyək ki, marağında olmalıdır ki, Azərbaycan bütövləşsin. Azərbaycan bütövləşəndən sonra bir Avropa fason belə deyək, Avropaya oxşayan bir Türk birliyi yaratmaq olar. Federativ şəkildə, konfederativ şəkildə müstəqil deyək ki, Türk dövlətləri, amma bir sərhədləri olsun, içəridə sərhədləri olmasın, təkcə dış sərhədləri olsun, təhlükəsizliyimiz, hərbimiz, iqtisadiyyatımız, hamısını deyək ki, vahid sistemi olsun. Hətta pulumuz da vahid eləyə bilərik. Nətər ki, bugün Avropada var, euro bıraxıblar, biz də eləyə bilərik. Yəni, bir Turan birliyini yarada bilərik. Müstəqil dövlətlərinin Turan birliyi. Əlbəttə, mən düşünürəm ki, Türk dövlətlərinin yaranmağına Qərb dünyası maraqlıdır. Niyə? Buna görə ki, Türk dövlətləri Rusun hegemonisinin altında olan dövlətlərdir. Və bunların azadlığı və bunların müstəqil olmağı cadı bağışlayın. Bunların birləşməsi, bunların güclənməsi, bunların müstəqil olması Rusiyanın zəifləməyinə gətirib çıxardır. Və bu Rusiyanın zəifləməyi Amerikanın marağında olan bir mövzudur. Bəli. Onun üçün indi görürsünüz nə tənha buna zad eləmir, təpki görsətmir heç.
dayıca da kənardan baxır və himayə də eləyir. Doğru. Yəni, bunun istartın, Cənabı Erdoğan istartın vurdu və Azərbaycan da ona yardımçısı oldu. Dəstək oldu. Dəstək oldu. Yardım elədi, dəstək oldu və bu baş tutdu. Siz görürsünüz ki, bu günlər çox tez-tez elə iclaslar keçir, Türk Birliyinin cadı olur və bu qərbin də maraq dairəsindədir. Niyə? Qərbi təmin edən enerjiyi həmin bu Türk dünyası olacaq və Türk dünyadan asılı olacaq. Rusiya kimi bir güclü, super ki həmişə Avropaya zor deyib, ondan Avropanın başına vurubdur, o indi müstəqil bir zat olur. Siz diqqət eləsiniz, o dənizdən gedən o zatlar projə ki gedirdi, Amerika ilk dəfə gəldi o Almaniyanın o zadında o projəni vurdu, aradan apardı. 10 il idi onların üstündə işləyirdi. Onu niyə? Onu zad elədi. Əmələn onu kör elədi, aradan apardı. Niyə? Buna görə ki, Avropanın Rusiyadan enerji asılığını zad eləyə, məhdudlaşdıra. Və Zəngəzur mövzusu indi bugün qərbin ən maraq dairəsində olan zaddır. Əlan siz görürsünüz, zad Laçında zad eləyibdir. Laçında indi post qurulubdur, hə? Sadəcə heç əmələn bir iş görmür qərb dünyası. Qərb dünyası, hə, biz məhkum elədik. Yəni, nə olsun? Məhkum elədik də. Ümumiyyətlə, heç kəs pis reaksiya vermədi. Belə baxanda, bəyanatlar belə sözlər oldu, amma heç kəs belə... Belki başda, hə, siz məsələn həll edin, xala xətirin qalmasında, hə? O da... Nəsə deməlidirlər də. Hə, o erməni labilərini zat. Yəni, bu Azərbaycanın gücdüyün, qüdrətdə olmağını göstərir. Siz necə dəyərləndirirsiniz bunu? Azərbaycan güclənibdir. Bu müharibədən sonra laf çox güclənibdir və güclənən dövlətin də dünyada... Qərbin buna asılılığıdır. Elə ona gətirirəm də. Yəni, bir dövlət ki güclənir, bir millət ki güclənir, böyük güclər, böyük millətlər, misal üçün onlarla başlayırlar işləməyə. Çünki dünya güclüləri sevər, dünya zəifləri sevməz, dünya qalibləri sevər, məğlubaları sevməz. Bu dünyanın bir acı da olsa gerçəyidir. İndi biz qalibik, qalib olduğumuza görə bizlə işləyirlər. Ta erməniləri saymırlar. Əvvəl bizi saymırdılar, çünki bizə məğlub sayırdılar, açıq deyim sənə. İndi biz qalib gəlmişik. Erməniləri saymırlar, bizi sayırlar və bizlə işləyirlər. Çünki onlar da görürlər ki, artıq Azərbaycan xalqı müstəqil yaşamağa bir qadirdir, dövlət qurmağa qadirdir, müharibədə qalib gəlməyə qadir bir xalqdır. Müharibədə qalib gəlmək hər bir xalqın işi deyil. Mən istəyirəm bunu ciddi biləsiniz siz. Çünki müharibə millətin, deyə bilədi, mahiyyətini ortaya qoyan bir şeydir. Hərdən savaş... İki ordunun savaşı deyil. Bütün savaşlar millətlər arası olan savaşdır, dövlətlər arası olan savaşdır. Yəni, savaşın mahiyyətində bütün millətin və dövlətin gücü dayanır. Əgər bir millət savaşda qalib gəldisə, bu onun gücünü göstərir, onun dövlətinin deyək ki, effektliyini, yəni düzgün qurulduğunu göstərir. Yəni, bu məsələlərə, bu baxımdan bütün dünya gördü ki, biz millət olaraq güclüyük, dövlət olaraq da müharibənin ötəsindən gələ biləsi bir millətik, dövlətik. Fikirləşmirsiniz ki, tək o faktordur, bəlkə o Avropanın Azərbaycandan asılığı irəli gəlir bu enerji cəhətindən? O faktor da var, amma söhbət odur ki, geopolitikada, geostrategiyada deyək ki, iqtisadi faktor əsas aparıcı olmaz Əli bəy. Misal üçün deyək ki, bu günləri götürək Rusiyanı. Rusiya, misal üçün, ciddi Avropa ilə ticarəti var idi, alveri var idi, hətta Amerika ilə da ciddi ticarəti. Amma bir neçə gün ərzində, ya bir neçə ay ərzində bunların hamısını ləğv elədilər. Niyə? Çünki təhlükəsizlik məsələsi gələndə, geopolitika gələndə oturanda, geostrategiya gələndə, strategiya gələndə ortalığa
iqtisadiyyat keçir ikinci plana. Yəni birinci məsələ dünyada geopolitika. Yenidir. İndi məsəl üçün bir şey deyim də, Azərbaycanın müharibədə qalib gəlməsi, bu savaşda qalib gəlməsi bölgənin geopolitikasını dəyişdi. Özü də köçlü dəyişdi. Məsəl üçün deyək ki, Ruslar burada bir mənalı güc idilər. Və böyük mənada burada Qafqazda böyüklük eləyən Rus, Erməni, Fars birliyi idi. Yəni bunlar gizlin də olsa Qafqazı idarə edirdilər. Yəni bütün açarlar bunların əllərində idi. Amma 44 günlük müharibədən sonra Ruslar da burada məğlub oldular. Ermənilər də məğlub oldular, Farslar da məğlub oldular. Yəni ermənilərin məğlubu bu ikisinin də məğlub olmasıdır deməkdir. Adi bir misal gətirim. Deyək ki, baxın, Ruslar hər cür silah verirdi ermənilərə, verirdi. Hardan keçirdirdilər? İranın ərazisinə. İran da onlara kömək eləyirdi, ermənilər kömək eləyirdi. Yəni bu üçü bizə qarşı vuruşurdular. Azərbaycandan Türkiyəyə qarşı vuruşurdular. Və nəticə itibarilə bunlar məğlub oldular. İndi burada Qafqazda tək Rus da yox, hələ Rus mövcuddur, var. Amma eyni zamanda indi burada Türkiyə də var. Yəni əvvəlki deyək ki, bunların o güclü bloku dağıldı, getdi. Azərbaycan oldu güc, Türkiyə oldu burada güc. Rusla, İran da burada mövcuddular. Amma əvvəlki kimin ağa deyillər, ağalığını itiriblər. Yəni indi əgər dünənəcən dedim burada Rus tək ağa idi, indi Türkiyə ilə bərabər dayanıb. Əvvəl burada erməni böyüydü, gücüydü, indi Azərbaycanlı gücdür. Yəni Azərbaycan gücdür. Yəni bu baxımdan müharibə bütün geopolitikanı dəyişibdir. Belə şeylərdə iqtisadiyyat yox, geostrategiya əsas qurulur. Yəni bu baxımdan bizim qalib olmağımız hər şeyi əll elədi. İndi qaldı ki, siz dediyiniz o neft faktoruna, var o faktor, mən onu inkar eləmirəm. Sadəcə biz kömək eləyirik hansısa bir faizini Avropanın, deyək ki, neftinin yanacağının, enerjisinin ödəməsinə. Amma bu o demək deyil ki, Avropa bizim, deyək ki, əleyhimizə çıxsa filan eləsə, biz bunu davam da elətdirə bilərik. Biz bunu qaban saxlaya da bilərik. Söhbət ondan gedir ki, yəni məsələyə baxanda iqtisadiyyat əsas oynamır rol. Əsas oynayır təhlükəsizlikdir, geopolitikadır, geostrategiyadır, strategiyadır. Mən yox, o cür fikirləşmirəm. Mən bu, bir söz qoyun, mən də ərz edeyim xidmətçə. Baxın, bizim müharibəmiz neçə ildir baş verib? Əgər yenilsin götürürsünüzsə 30 il. Yox, elə ilk əvvəl il, hansı 90-cı ildən bu yana başlanıb da 33 ildir, 33 ildir. Bəli. 90-cı ildən bu yana biz məğlub olmamışıq ki. Biz Ermənistanın qarşısında hərəmiz bir kasa su töksəydik zadın başına, ermənilərin başına, erməniləri su aparardı. Heç silah lazım deyildi. Amma Rusun ordusunun o Xocalıda yaratdığı faciələr elə bizim bütün bölgələrimizdə elə Rusun əlin görürük ki, bizi məğlub eləyibdi. Yoxsa biz zadın qabağında məğlub olmamışıq. Ermənistanın qabağında məğlub olmamışıq. Hətta biz Rusun da qabağında əlyalın müqavimət eləmişik. Doğrudur. Biz şahidsiz, siz canlı şahidsiz orada ki, orada nə olaylar gedir, qətən mənlə yaxşı bilirsiniz onları. Amma diqqət eləyin. Dünyadan o prosesi ki keçdi, o müharibə o zaman yarandı ki, o 44 günlük müharibə Azərbaycan özünə gəlmişdi. Azərbaycan hətta Rusun da qabağında dayana bilərdi. Rus necə ki, zada Bakıya atdığı o raketlər, Azərbaycan onu zadda göydə partlatdı. Doğrudur. Bakıya o axırın gecə ki, zad elədi. Atdı, onu Azərbaycan bunun heç üstündə zat da eləmədi, təbliğ də eləmədi. Amma sonra gördüz də
Azərbaycan dedi ki, o zadın Ermənistanın o silah sursatlarını gətirib nümayişə qoymuşlar. Dedi ki, bu dəmir dümürlər. Zaten Rus çox narahat oldu ki, niyə mənim silahımı o cür təhqir edirsən? Yadınızda olsa bu ifadəni hərbi Rus... qənimətlər farkı var da bizdə. Ay sağ ol, o partiya, o zadı Azərbaycan dedi, məsələn bu silah sursatlarının heç ərzişi olmadı bizim silah texnologilərimizin qabağında. Baxın, həmi Türkiyə, həmi zad, Avrupa, Avrupa zad elədi. O zaman ki, özün asılı hiss elədi və Azərbaycan siz düşünməyin nə qədər Türkiyədə sərmayə quzarlıq eləyibdi. O sərmayələr ki yatırdıqdı Türkiyədə, o sərmayələrin şotuna elə bizim qardaş ölkəmizdə bizi dəstəklədi. Niyə bizi 1290-da dəstəkləmirdi? Niyə 1380-da dəstəkləmirdi? Sonralar başladı. O zaman ki bizi onlara qazı yanacağı müftə verdik. Ondan sonra biz gəldi bizdən. Mən istəmirəm bu bunu çox qabardam, bu mövzunu qabardam, amma bilirsiniz, bəhrəl biz sağ olsun gene də biz qardaşıq, qardaş ölkəyik. Ondan sonra və biz Türkiyəni gücləndirməyimiz və Türkiyədə sərmayə qoymağımız min dəfə bundan yaxşıdır ki, biz gedib Avropada, Amerikada sərmayə quzarlıq eləyək. Hər hal qardaşımızdır, türkdür, ondan sonra türk, türkün dostu türkdür. Türkün türkdən başqa bir yardımcısı yoxdur. Ona görə həm Avropa, həm də zat bizim o həm güclənməyimiz, həm iqtisadi potensiyellərimizdən irəli gəldi. Bunlar indi bizi dəstəkləyirlər. Ya belə deyil. Razıyam sizinlə, bəli. Amma bir dənə istərdim sizdən bir zat soruşam. Çox belə həmiyyətlidir və Azərbaycana mühüm bir mövzudur. O da bilir sözünə mənədir. O da bundan irəli gəlir ki, indi o sülhü dırnaq arası sülh məramlıların baş komandanı əvəz eləyir Rusiya. Başqası gəlir. Siz fikirləyirsiniz ki, bölgədə bir zad ola biləcəkmi? Bir dəyişiklik olacaqmı? Yox, inanmıram düzansa dəyişiklik. O zamanla bu 15 deyək ki, aydı orada. Bir il, yəni 3 ay oturmuşdu o komandanlıqda bundan əvvəlki. İndi dəyişdirir. Bu dövlətin şeyidir də indi. Hərdən birdən o dəyişdirir. Ola bilər deyək ki, orada narazılıq yaranıbdır ki, ruslara qarşı narazılıq yaradıb ki, siz niyə imkan verdiniz deyək ki, kontrol altına, niyə məsələn filan qədər müdaxilə eləmədiniz. İndi ruslar da ki, indi bir belə deyək də günah keçisi tapmalıdırlar ya yox. Ola bilər deyəcəklər ki, elə oydu günahkar, o işi düz aparmadı. Nəticə itibarilə belə işlər arıldı. Yəni özünü qorumaq üçün onu da başqa bir vəzifəyə qoyacaqlar. Yenə öz işini davam eləyəcək. Amma böyük mənada heç nə dəyişəsi deyil. Niyə? Çünki indi hal-hazırda birincisi rusların elə bir gücü yoxdur ki, nə isə dəyişdirsinlər. İkincisi də ki, ruslar istəmirlər nə bizlə, nə də ki, Türkiyə ilə konfrontasiyaya girsinlər. Çünki ruslar bura girsələr bizlə də konfrontasiyaya, onlar üçün faciədir. O baxımdan onlar çalışacaqlar şey eləsinlər, yavaş-yavaş yola versinlər erməniləri, mən belə deyərdim. Amma bütün hallarda da çalışacaqlar ki, sülh müqaviləsi imzalanmasın, Türkiyə ilə Ermənistan müqaviləsi, deyək ki, razılıq ki, münasibətləri düzəlməsin. Təxminən dediklərim bu qədərdir. Çünki Rusun burada qalmasının bir nömrəli səbəbi Ermənistanın Azərbaycanla deyək ki, düşmən olması və Türkiyə ilə düşmən olması üzərində dayanır. Əgər bunlar aradan qalxsa, Rusun da burada qalmağa heç bir şey qalmayacaq, lüzum qalmayacaq. Çox sağ olun, təşəkkür edirəm ki, gözəl bir müsahibə oldu. Bizim də vaxtımız bitdi. Hər halda sizə minnətdaram ki, təşrif gətirdiniz və bu verilişdə iştirak etdiniz və
çox-çox gözəl və çox-çox önəmli mövzulara işarə elədiniz. Sizə öz minnətdarlığımı bildirirəm. Sağ olun. Təşəkkür edirəm. Mən də sizə təşəkkür edirəm ki, mənə dəvət elədiniz. Çox sağ olun, var oldun. Çox maraqlı bir müsahibə oldu. Sizinlə də söhbət eləmək də çox maraqlıdır. Çox maraqlı bir, deyək ki, insansınız. Təşəkkür edirəm bir də siz mənə dəvət elədiyinizə görə. Sağ olun, var olun. Çox sağ olun. Əziz hörmətli izləyənlər, çox sağ olun ki, bizi izlədiniz. Sizi Allaha tapşırıram. Gələn görüşlərə qədər Allah amanında. Bizi izləyin. Dostlarınıza, tanışlarınıza, bizim linklərimizi, bizim frekanslarımızı göndərin ta bizi izləsinlər. Bütün Azərbaycan yolu bizim televiziyada izləyin. Sağ olun, Allah amanında.